İslam aləminin Quranı tərk etməsi. Müsəlmanların bir qismi illərdir saxta hədislərə və xurafələrə əsaslanaraq Qurandan uzaqlaşmışdılar. Quranda olmayan, dinə sonradan əlavə edilmiş tətbiqlər səbəbindən bir çox insanlar Quranı toxunulmaz hesab etmişlər. Məsələn, Qurana yalnız dəstəmazlı toxunma şərti olmadığı halda, xurafə dinində dəstəmazsız Qurana toxunmaq qadağan edilmişdi. Dəstəmaz Quranın yalnız bir ayəsində aydın şəkildə açıqlandığı və çox asan olduğu halda xurafələrdə cildlərlə kitablarda dəstəmazı pozan minlərlə səbəb anladılmışdı. Bu səbəbdən Qurana toxunmaq demək olar ki, qeyri-mümkün hala gəlmişdi. Bu uydurma hədislərə görə Quran əsasən toxunmaz. Yalnız bir örtük içində yüksək yerdə asılar. Quran müsəlmanın həyatının əsas hissəsi olmalıdır. Halbuki xurafələrə görə Quran Ramazan ayı, Mövlud, cənazə kimi müəyyən vaxtlarda və yalnız ərəb dilində oxuna bilər. Buna görə də ərəb dilini bilməyən insanların böyük qismi Qurandan xəbərsizdir. Quranın oxunmasına mane olmaq üçün uydurulan fikirlərdən biri də Quranın tək oxunduqda başa düşülmədiyi. Anlamaq üçün alimlərin rəy və təfsirlərinə ehtiyac olduğudur. Bu fikrə inanan bəzi müsəlmanlar Allahın, qovulmuş şeytandan Allaha sığınıram, biz Quranda hər şeyi müfəssəl açıqladıq. İsra surəsi 12-ci ayəsinə rəğmən Quranda kafi açıqlamanı tapmayacaqlarına inanmış və saxta hədislərin həqiqi yol göstərən olduğunu zənn etmişlər. Quran həyatın hər anında, hər yerdə oxunmalı olan rəhbərimizdir. Lakin sözü gedən qaydalar səbəbindən müsəlmanların Quranı əlinə alması belə qeyri-mümkün hala gəlmişdi. Halbuki Allah Quranda Bəqərə surəsi 2-ci ayədə belə bildirir. Qovulmuş şeytandan Rəbbimə sığınıram. Bu, heç bir şübhə olmayan, müttəqilərə doğru yol göstərən kitabdır. Bir kitabın yol göstərən olması üçün içərisindəki hikmətlər bilinməlidir. Həmçinin ayələrdə Quranın rəhbər, doğrunu yanlışdan ayıran bir ölçü, ixtilafda olanlara qarşı dəlil, möcüzə, sıxıntı içərisində olan iman sahiblərinə bir müjdə, bütün insanlar üçün öğüt və xatırlatma, hər şeyin müxtəlif cür açıqlaması, ağıl sahibləri üçün xəbərdarlıq olduğu bildirilir. Bütün bunların həyata keçməsi ancaq Quranı oxumaq və içindəki öyüdləri anlamaqla mümkündür.